Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizə Masazır qəsəbəsində şəxsi yaşam üçün inşa edilən 3 sot torpaq sahəsində 2 mərtəbəli 5 otaqlı həyət evini sizlərə təqdim edirəm. Ev yerləşir Masazırda Qurtuluş 93 yaşayış kompleksinə Sabah Arena yaxın məsafədə, yaxınlıqda yaşayış üçün məktəb, hazırlıq kursları, liseyi, məktəb, dayanacaq və s. bütün şərait var. Bura evin bağ hissəsidir. Burada deməli yerləşir manqalısı, belə bir üzüm talvarı. Yetərincə geniş bağ hissəsi var. Çox gözəl evdir, şəxsi tikili evdir. Yerdən kürsülüdür. Maşın rahat şəkildə, iki maşın həyətinə daxil ola bilir. Belə bir görüntüsü var. Qazı, suyu, işığı, kanalizasiyası var. Daimi və fasiləsizdir. Bu istiqamətdən də sizlərə təqdim edin, dəyərli izləyicilər, baxın. Dəyərli izləyicilərimiz, giriş hissəsi baxın belədir. Ev yerdən kürsülüdür. Bu sağda və solda zizəmi giriş hissəsidir. Qalxdıqda deməli evə otaq böyüksə koridor vasitəsilədir. Bu hissədə yerləşir qonaq otağı. Geniş qonaq otağı var. Yaşayış üçün evdə hər bir şərait var. İstəyir həm kombi, həm istəsəz, yəni İran sobası vasitəsilədir. İkinci mərtəbəyə qalxan pilləkanları bu hissədə yerləşir. Birinci mərtəbədə olan yataq otağı, kombisi baxın buradadır. Və yerləşir hamam. Belə bir hamamı var. Sonda dəyərli izləyicilər, mətbəxi sizlərə təqdim edəcəm. Qalxaq ikinci mərtəbəyə, mətbəxdə yaşayış olduğu üçün sonda mətbəxi çəkəcəm. İkinci mərtəbə hündür, mansard tiplidir. Taxta apşıqqı ilə yığılıb tavan. Yəni, mansard demək olmaz, hündürlüyü 3 metrdən artıqdır. Belə bir böyük yataq otağı. Yəni, hündürlüyü bu hissədə 3 metrdən artıqdır, bu hissədə isə 2 metr olar. 5 otaqdan ibarətdir. Qiyməti 135 min manatdır. Otaqları genişdir, işıqlıdır, şəxsi stil evdir bir sözlə. Yəni, tikintisinə söz ola bilməz, keyfiyyətli evdir. Bu hissədə isə balkondur və burada yerləşir evin hamam otağı, sanitar qovşağı və bu hissədə isə evin eyvanı. Eyvandan da Qurtuluş 93-ü görmək mümkündür. Baxın, belə bir ərazisi var. Qurtuluş 93-ə baxan panoraması var. Çox gözəl bir yerdə yerləşir. Sonda isə, dəyərli izləyicilər, baxın, mətbəxi sizlərə çəkəcəm. Sonda isə, dəyərli izləyicilər, baxın, belə bir geniş mətbəxi var. Qiymət bir daha qeyd edim. 135 min manatdır, şəxsi evdir, buyurub zəng edib, maraqlana bilərsiniz.